Dekabrın 26-da Prezident İlham Əliyev Bakı-Quba Rusiya Federasiyası ilə dövlət sərhədi yeni avtomobil yolunun tikintisi ilə tanış olub. Sağ olun. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin İdarə Heyətinin sədri Salih Məmmədov görülən işlər barədə dövlətimizin başçısına məlumat verdi. Möhtərəm cənab prezident, 2018-ci ildə təməlini qoyduğunuz 45-ci kilometrdən Rusiya Federasiyasının sərhədinə qədər olan 192 kilometr yolun 0-cı kilometri başlanğıcında dayanmışıq biz bugün. Deməli, biz bu yolun uzunluğunu 192 kilometr lotlara bölmüşük, 4 lotda. Bugün birinci lotdur, hansı ki 30 kilometr hissəsi Zeynalabdin Tağıyev qəsəbəsindən Giləzi qəsəbəsinə qədər 30 kilometri yol. Bu yolun hal-hazırda bir istiqamətdə asfalt-beton örtüyünün 90% hissəsini tam yerinə yetirmişik yolun. Yerdə qalan hissələrin isə tikinti işləri gedir. Bu hissələrdə deməli yolun tam eni 27 metr yarım olacaq. Bir hərəkət istiqamətində 2 zolaqlı, hər biri 2 zolaq. Bu dayandığımız yer isə turniketlərin ödənişli yol olduğu üçün, bəli, turniketlərin qoyuluş yeri. Turniketlər hissəsində 5 cərgə, hər istiqamətə 5 cərgəli yol olacaq. 4 cərgəsi hərəkət üçün, 1 cərgəsi ehtiyat maşınların saxlanması üçün. Gördüyünüz bina bu yola xidmət eləmək üçün xidməti bina olacaq. Ayrıca tikilir, möhtərəm cənab prezident. Və yolun hər iki hissəsi çəpərlənəcək. Çəpərlənəcək, yəni yola heç bir maniyələrin girişi qadağan olunacaq. Yol ətrafında nəzərə alınıb ki, pit stoplar olsun, müvəqqəti maşınların saxlanması və onlara xidmət üçün. Neçə pit stop nəzərdə tutulur? Bu yol ərzində 8 pit stop, 8 gedişdə, 8 qayıdış hissəsində. Yolun əsası odur ki, cənab prezident, əvvəlki yol Bakıdan Samur çayda SDK-ya qədər 208 kilometr idi. İndi isə 16 kilometr qısalıb 192 kilometr olacaq. Bu da onunla əlaqədərdir ki, mərkəzi rayonların mərkəzlərindən keçməyəcək bu yol gedişi ilə, yalnız onlara yol qovşağı ilə birləşəcəkdir. Bu indiki yola da birləşmə var da. Bəli, indiki yol, bax bu hissədə, indi keçəndə, bax bu hissədən indi, bu mövcud yoldur, beton yoldur, mövcud yol. Giləzidə, birinci birləşmə Giləzidə. Giləzidə olacaq 30-cu kilometr hissəsində. Bu ümumi götürəndə 75-ci kilometr adlanır, amma layihə qiyməti ilə 30-cu kilometr. Bu ikinci lotdur, hansı ki Giləzidən başlayır. Deməli, Şabrana qədər. İkinci lotdur, o da 27 kilometrdir. Üçüncü lot Şabrandan, deməli, Gəndob qəsəbəsinə qədər olacaq. O Gəndob qəsəbəsindən də artıq bu hissələrdədir. Bu Gəndobdan, deməli, Xaçmazın girişinə qədər, Xaçmazdan sonra olacaq Qusa Yalama Xudat hissəsinə qədər, bir də ondan da düz SDK 192-ci kilometr. Yeni açılmış köprünün, bəli, köprünün girəcəyinə qədər, bəli, yeni açılmış köprü. Tam deməli 4 cərgə ilə daxil olacaq Rusiya Federasiyasına keçmək üçün. Yol tikintisi zamanı tam buralar səhraları, boş çöl torpaqları idi. Sizin göstərişinizə əsasən və köməkliyiniz nəticəsində pay torpaqlarında tənzimatı ödənilib, alınıb. Dövlət torpağından da bura yol çəkiliş üçün ayrılıb, verilib. Yəni, torpaq hissələrinin yol çəkilişinə tam ödənişi ödənilib bütün yol hissəsində. Bu gündə artıq yolun çəkilişi davam elətdirilib bütün lotlar üzrə. Artıq birinci, deməli, 2020-ci ilin may ayının əvvəllərində bu yolun 100 kilometr hissəsi tam ödənişli şəkildə çəkilib istismara verilməsi nəzərdə tutulur. Sizin köməkliyinizə. Bunu da cənab prezident, bu hissədə yerüstü piyada keçidi, tikmişik, tam hazırdır. Burada həmişə, bax, bu yolla belə piyada keçirdi, burada da sıxlıq yaradırdılar. Yeni bir belə 130 metr ilk dəfə olaraq ortada.
dayaksız, tam aşırımızı yeni bir yol keçididir. İndi yol boyu bütün parametreler göre gözlenilsin. Evet. Bu yolları ikiye ayrılan yerler de muasir seviyede olmalıdır. Evet. Çünkü ben size ira tutmuşam, bazı yollarda daralma var. Ondan sonra büyüme var, büyüme var. Ona göre onlar tehlike yaratabilir yolda. Burada ayıran bir hatt olmalı. Bir hatt olacak. Bəli, cənab əfəndi. Sizin göstərişinizə əsasən müəyyən hissələrdə qoymuşuq həmin keçidləri. Bu hissədə cənab prezident nəzərə almışıq taxta körpüdən gələn su kanalları, burada suvarma torpaqlarına keçidləri var. Bəli, hamısı var. Böyük keçidlər qoymuşuq kanallar üçün. Heyvan keçidləri ayrı nəzərdə alınıb, insan keçidləri üçün. Yol boyu üzrə 7 şəhər mərkəzlərinə keçən yol keçidləri var. 14 geri dönmə və yol qovşaqları müəyyən qəsəbələri keçmək üçün. O istiqamətdə turniket harda quraşdırılacaq? Deməli, biri Giləzidə olacaq. Şabrana dönən həm daxili, həm çıxı. Deməli, 7 turniket olacaq, hansı ki ödəniş məntəqələri ilə birlikdə. Bütün ödəniş məntəqələri işıqlandırılır. Yol boyu kabelləri çəkilib. Bir də o indiki yolu da təmirini aparırsınız. Bəli, təmirini aparırsınız. Gördüm, yeni bəli, asfalt layı qoyulub. Düz Qubaya qədər, möhtərəm Danapirdə, yay aylarında tam təmir eləmişik. İndi çalışacağıq ki, mərhələli şəkildə onun da təmirini yerinə yetirək ki, gələcəkdə insanlara rahatçılıqla xidmət eləsin. Çox yaxşı. Hə. Bu yolun tikintisinə böyük ehtiyac var. İndi həm Rusiya ilə bizim ticarət dövriyyəmiz artır, həm Azərbaycan da tranzit ölkə kimi öz imkanlarını ortaya qoyur. İrandan Rusiya, Rusiyadan İrana yük daşımalarının həcmi artır. Belə olan halda, əlbəttə ki, bizim yol infrastrukturu artan yükləri daşımaq üçün yeni imkanlara malik olmalıdır. Eyni zamanda sərnişinlər üçün də çox gözəl imkanlar yaradılacaq, çox təhlükəsiz bir yol olacaq və beləliklə bizim eyni zamanda şimal rayonlarımıza da artıq bu yoldan istifadə edənlərin sayı artacaq. O cümlədən Şahdağ, Qış, Qizək kurortuna, Qubanın mənzərəli yerlərinə, həm rayon sakinləri, həm turistlər, həm xarici, həm daxili turistlər bundan istifadə edəcəklər. Eyni zamanda bu çox mənzərəli yol olacaq, çünki sahil boyu. Dəniz sahilində keçəcək. Bəli, və gələcəkdə əminəm ki, o zonada turizmin imkanı da dəyərləndiriləcək və investisiya qoyuluşu da nəzərdə tutulacaq. Yol olan yerdə həyat da var, inkişaf da var, ticarət də var, rahatlıq da var. Böyük ərazi, cənab prezident, 5 hektar ərazi var. Bəli. Həm də cənab prezident, bu yolla siz bu əhaliyə 45 kilometr yolu qısaldırsınız. Bəli, qısaldır. Rusiya sərhəddindən İrana qədər. Həm yanacağa qənaət olunacaq, həm vaxt baxımından. Ona görə bu yolun çox böyük mənası var, əhəmiyyəti var. Çox sağ olun. Siz bizim yolları keyfiyyətlə çəkirsiniz. Bilirəm. Öz firmalarınız. Bəli, bəli. Bakı aeroport yoludur. Siz 2008-ci ildə istifadə verdiniz. Bu günə qədər orada demək olur ki, heç bir problem yox. 11 il ərzində yolu belə vəziyyətdə saxlamaq üçün əlbəttə ki, böyük təcrübə olmalı idi və keyfiyyət. Ona görə bu yolu da bax eyni keyfiyyətlə çəkməlisiniz. Sizin xaricdəki layihələriniz var. Azərbaycan dövlətinin dəstəyi ilə eşitmişəm ki, indi sizin fəaliyyət dairəniz genişlənir, yeni ölkələrə siz öz təkliflərinizi təqdim edirsiniz. Çox yaxşı. Azərbaycan şirkətləri həm Azərbaycanda, həm başqa ölkələrdə işlərdə iştirak etməlidirlər. Yol infrastrukturunun səviyyəsinə görə biz dünyada 27-ci yerdəyik. Böyük nəticə. Sizin sayənizdədir. Həm əhatə dairəsi artır, həm də ki, keyfiyyət. Və bu il 1000 kilometrdən çox yol çəkilib. Gələn ildə bu templə gedəcəyik. Bu hamısı, cənab prezident, sizin Azərbaycan dövlətinə olan qayğınızdır ki, biz də ondan çalışırıq ki, səmərəli istifadə eləyək. Sizə minnətdarıq bütün bu görülən işlərə. Sağ olun. Sizin sayənizdədir bunlar hamısı. Sizin bizə olan köməyinizdir. Sağ olun.
Son illərdə regionların sosial-iqtisadi inkişafı dövlət proqramlarının uğurla icrası nəticəsində ölkəmizdə magistral, respublika və yerli əhəmiyyətli avtomobil yolları əsaslı şəkildə yenidən qurulub. Həmçinin yeni avtomobil yolları, körpülər və yol ötürücüləri inşa edilərək əhalinin istifadəsinə verilib. Prezident İlham Əliyevin imzaladığı sərəncamlara əsasən Bakı-Quba Rusiya Federasiyası ilə dövlət sərhədi yeni avtomobil yolunun Hacı Zeynalabdin Tağıyev qəsəbəsindən başlayaraq inşası ölkəmizdə yol infrastrukturunun müasir səviyyəyə çatdırılması istiqamətində icra olunan işlərin davamlı xarakter aldığını göstərir. Şimal-Cənub Beynəlxalq Nəqliyyat Dəhlizinin tərkib hissəsi olan bu yolun inşası sürətlə və yüksək keyfiyyətlə davam etdirilir. Yeni avtomobil yolunun tikilməsi nəqliyyat xidmətlərini daha da yaxşılaşdırılması ilə yanaşı, bölgədə turizmin inkişafına əlavə təkan verəcək. Şimal-Cənub Beynəlxalq Nəqliyyat Dəhlizi ilə yük və sərnişin daşımalarında əsas rol oynayacaq. Yük həcminin çoxalmasına və gəlirlərinin artmasına, ölkəmizin nəqliyyat infrastrukturunun inkişafına, yeni iş yerlərinin açılmasına, ümumilikdə respublikamızın iqtisadi inkişafına töhfə verəcək.